1369 Masazır kəndi istiqamətində Bakı şəhərində bu yol haqqında məlumat vermişdim. İndi isə hal-hazırda Masazırın ara yolları bilinməyən insanlar tərəfindən belə demək çünki doğrudur ki, soruşanda ki, nə üçün qazırsınız? Masazır bələdiyyəsi qazır yox. Gör ki, sakinlər özləri qazır. Sual olunur. 200 metrəlik turba ilə kilometrlərlə baş kollektor kanalizasiya xətti çəkilir. Bunu 1 metr yeri qazanda icra hakimiyyəti tökülür. Bu boyda uzunluqda kilometrlərlə ana xətt 200 metr diametrli turba ilə kanalizasiya xətti çəkilir. Kimdən soruşursan deyir, sakinlər özü pul yığıb 500 manatdan edir. Yaxşı, çox xeyirli olsun. Əgər çəkilirsə, hər neçə metrdən bir orada quyular qoyulmalıdır. Onlar isə çox uzun məsafədə qoyulur. Bəs yaxşı, bu insanlar nə zaman qoşulacaq? Qoşulduğu zaman yenə də bu xəttlər qazılmalıdır ki, perpendikulyar kanalizasiyaya qoşulma prosesi geçsin. Bunu da qoyuruq. Hal-hazırda dünən bugün hava şəraiti ilə əlaqədar həmin bu yollar bərbad hala salınıb. Yəni Masazırın daxili küçələrində öz hesabımıza çəkilən yol bu vəziyyətdədir. İndi kimə üzümüzü tutaq deyə Masazır bələdiyyəsinin özü bu işi edərkən işçiləri də öyrədilir ki, güya ki bu insanlar tərəfindən edilir. Artıq bilmirsən ki, kimə üz tutub şikayəti edəsən. Əziz tamaşaçılar, sizin öhdənizə buraxıram. Heç olmasa Allahdan bir qorxusu olsun bu insanlara. Bunun kasıbı da var. Bəlkə 2 ilə bir ayaqqabı ala bilməyən insan var. Bu yolla necə getsin? Məktəbə, işə, səhər bu palçıqla.